Alman nəşrinin yaydığı məqalədə Bakının ölkədəki iqtisadiyyat və mədəniyyət mərkəzi olduğu şəhərdə ali məktəb, tədqiqat institutları, teatr və muzeylərlə yanaşı 2000-ci ildən etibarən UNESCO-nun dünya irsi siyahısına daxil edilən və tarixi orta əsrlərə təsadüf edən qədim şəhərin olduğu nəzərə çatdırılır. Müasir Azərbaycanın rəmzinə çevrilən alov güllələri kompleksinin Şuşa fasadının, xüsusən gecələr möhtəşəm göründüyü və güllələrin sanki yandığını əks etdirdiyi vurğulanır. Daha sonra məqalədə Bakının qədim hissəsi olan İçəri şəhər haqqında məlumat verilir. Bildirilir ki, İçəri şəhərin ən hündür yerində yerləşən Şirvanşahlar sarayı bir memarlıq incisidir. Buranın ən məşhur tikilisi hesab edilən və hündürlüyü 30 metr olan Qız Qalasından İçəri şəhərə və ətrafdakı tarixi tikililərə gözəl mənzərə açılır. Belə tikililərdən biri Qız Qalasının yaxınlığında yerləşən və 19-cu əsrə aid olan Hacinskinin mülküdür. Lakin qərbdən olan imkanlı ailələr də şəhərdə özlərinə möhtəşəm evlər inşa etdiriblər ki, bunlardan biri Nobel qardaşlarına məxsusdur. Dünyanın ilk neft paytaxtı hesab olunan Bakıda Rothschildlər və Siemens qardaşları 19-cu əsrin sonlarında böyük gəlir əldə ediblər. Qeyd olunur ki, İçəri şəhərin yaxınlığında Bakı buxtası boyunca uzanan bulvar axşamlar şəhər gənclərinin toplaşdığı və gəzdiyi yerlərdən biridir. Gün batarkən şəhərin işıqları yandırılanda buradan dənizə gözəl mənzərə açılır. Uzaqdan şəhərin panoramasına baxmaq istəyənlər üçün gəmi turları da var. Habelə turistlər İçəri şəhərin küçələrində yerləşən balaca emalatxanalarda müxtəlif sənətkarlıq nümunələrinin hazırlanmasını izləyə bilirlər. Məqalədə Gəncə haqqında da məlumat verilir. Qeyd olunur ki, ölkənin qərbində Kiçik Qafqaz dağlarının ətəyində yerləşən Gəncə orta əsrlərdə İpək yolu üzərində ticarət mərkəzi rolunu oynayıb. 17-ci əsrə aid Şah Abbas məscidi, 50 min şüşə butulqadan inşa edilən şüşəli ev şəhərin görməli yerlərindəndir. Bir neçə il öncə Gəncədə istifadəyə verilən konsert və opera sarayında mütəmadi olaraq baletlər və teatr tamaşaları nümayiş etdirilir. Gəncənin yaxınlığında Göygölün yerləşdiyi, burada Alman şvablarının 19-cu əsrdə Hellendorf adlı koloniya saldıqları nəzərə çatdırılır. Onların şərab istehsalı ilə məşhurlaşdıqları, lakin Stalinin qərarı ilə 1941-ci ildə deportasiya edildikləri bildirilir. Burada yaşayan sonuncu Alman Viktor Klein'in 2007-ci ildə vəfat etdiyi regionda çoxsaylı Alman tikililərinin, o cümlədən kilsə və Viktor Klein'in ev muzeyinin olduğu qeyd edilir. Viktor Klein'in yaxın dostu olan memar Fikrət İsmailovun onun evini qoruyub saxladığı və Alman kilsəsini bərpa etdiyi vurğulanır. Məqalədə Kiçik Qafqaz dağlarında yerləşən Göygöl təbiət qorğundan da bəhs edilir. Regiona gələn turistlərə buranı ziyarət etmək tövsiyə olunur. Vurğulanır ki, Gəncənin 36 kilometrliyində yerləşən Göygölün suyu təkinə qədər görünəcək həddə şəffaf və təmizdir. Bu göl Azərbaycanda ən gözəl yerlərdən biridir. Sonda Azərbaycana səyahət marşrutu haqqında məlumat verilir. Birbaşa uçuşun 5 saat davam etdiyi, lakin Moskva, İstanbul və Kiyev şəhərləri vasitəsilə də səyahət etmək imkanının olduğu vurğulanır. 2014-cü ildə istifadəyə verilən Heydər Əliyev Beynəlxalq Hava Limanının arxitekturasının digər aeroportlardan çox fərqləndiyi, interyerinin əsasən taxta, parça və şüşə materiallardan ibarət olduğu bildirilir.